qazilər kimə desin dəri, gündə bir dənə qazı intihar edin. Mən nə demişdim ki, yaxı, bu qədər falan vaxta qədər vaxtımız var. Nazirliyi də yandıracam, özümü də yandıracam. Tüpürüm bir yaşa yaşa. Ayıb o oğlanlara ki, siz kimi şərəfsizlərdən ötürü getdi şəhid oldu. Qazı oldu. Lə bir iki gündə aləmizə baxa bilmirik. Vaxtımızı eləmirlər. Yaşa fondu mənim körpüşam orada qalandı. Yaşa fondu mənim bağlama baxmadı. Geri 50-li prezidenti sələncam var ki, 50 təsdiq olmuş şəxslər köməklik göstərisi. Hansı dövrdə yaşayır? Gündə birindən dövlət işçilərindən yaşa fondura əyanələr olur. Hani? Nə oturublar, necə orada? Kimə deyək dərdimizi? Niyə baxan yoxdur? Nə istəyirlər bilə, olan qalan canımızı almaq istəyirsiniz. Gündə bir dəvələ mənə erməni paylaşmışdı. Nədir, utanmırsınız, qızarmırsınız ha? Şərəfiniz, qeyriyyətiniz, namusunuz yoxdur. İraq yaxşılarından ne çoxun qeyriyyəti yoxdur bəzi məmurlar ki, vəzifədə oturublar. Bir iki gündə qazilər şəhid ailələrini incidirlər. Lap məni belə özümdən danışıram, məni sürüm-sürüm süründürürlər. Neçə illi mən əziyyət çəkirəm, zulüm çəkirəm. Haqqımı halal eləmirəm. Burnunuzun iki deşiyindən gəlsin. Şərəfsizdir mənim haqqımı yiyən. Cənab prezident, əgər görmürsünüzsə bunu, bizim səsimizə səs vermirsinizsə, xahiş edirəm səsimizə səs verin. Bax, burdan sonuncu dəfə çıxışımı eləyirəm. Qanunu qalanda belə yeri gələndə çoxu əlilliyin pulla alıbdır. Sübut eləyirəm ki, əlilliyin pulla alanlar var, amma eləmirəm. Ya eləyib, yaxşı eləyib eləyibdir. Amma bizim də haqqımızı versin. Birindən 5000 alanda o bizim pulsuz eləsin. Burnunun iki deşiyindən gəlsin sənin. Mən şərəflə, ləyaqətlə, qeyrətlə borcumu yerinə yetirmişəm. İndi sənin borcundur mənə xidmət eləmək, mənə problemlə maraqlanmaq, əlliyimi vermək. Sos, deputatın üstünə ərizə yazmışam ki, əlliyimlə bağlı kömək elə, maddi yardımla bağlı kömək eləyin. Götürüb, Aqil Abbas mənə qartıma 30 manat pul atır. Gör nə qədər qeyrətsiz, şərəfsizlər var ki, bilər, qaziyə dəyər qiymət vermirlər.